Uşaqların hər dövrdə ən sevimli məşğuliyyəti saatlarla televiziya və internetdə cizgi filmlər izləməkdir. Onlar qəhrəmanların hərəkətlərinə ürəkdən gülür, bəzən də həmin personajların davranışlarını təkrarlamağa başlayırlar. Bu qəhrəmanlara yaranan sevgi zamanla onların xarakterinə də təsir göstərir. Əslində düz uşaqlar çox izləyir, amma kim məndən olsa yarım saat uzağı izləsə bəsdir, çünki gözlərinə ziyandı ona görə. Amma uşaqlar istəyirlər səhərdən axşama qədər izləsinlər. Əgər uşağın yaxşından da asılıdır, əlap körpədirsə, müəyyən vaxta gedir, məsələn, arası bir yarım saat, bir saat baxmaq belə icazə olar da. Çox gözünə ziyandır, telefon ona görə. Ona ziyanı yoxdur axı, nə qədər istəyir o qədər, 5 saat, 6 saat, yəni fərqi yoxdur onun. Psixoloqlar deyir ki, bir yaşa qədər körpələrə ümumiyyətlə animasiya və ya cizgi film izlətmək olmaz. Müəyyən yaş dövrünə isə ciddi nəzarət olunmalı, baxdığı cizgi filmlərin janrı valideyn tərəfindən müəyyənləşdirilməlidir. Uşaq o obrazı təqlid etmək istəyir, o qəhrəman kimi davranmaq istəyir. Bundan bir xəbər olan valideynlər bəzən cizgi filminin formatı ilə maraqlanmırlar. Və maraqlanmadıqları təqdirdə orada sərgilənən bütün davranışların uşaq təqlidçisinə çevrilir. Həyatda onu təqlid etmək istəyir. Elə bilir ki, həyatda cizgi filmlərində yayınlanan həyat kimidir. Təəssüf olsun ki, bəzi valideynlər bundan bir xəbər olur, bəzi valideynlər isə əksinə cizgi filmlərinə uşaqlarla birgə baxırlar. Mütəxəssislər isə tövsiyə edirlər ki, uşaqlara daha çox yerli cizgi filmlər izlədilsin. Belə olan zaman onlar da öz adətlərimizə, yerli personajlarımıza oxşamağa çalışacaqlar. Adətən bizim televiziyalar, müxtəlif efirlər xaricdən ithal olunmuş deməli animasiya filmlərini göstərirlər ki, bu da bizim əslində yanlış effekt verir. Çünki həmin filmlərdə o filmi istehsal edən, cizgi filmini istehsal edən dövlətlərin, xalqların, productionların özlərinin baxış sistemini, özlərinin əxlaq sistemləri, dünya görüşləri və s. əks olunur. Beləliklə, qloballaşma dövründə Azərbaycan uşaqları deməli yad ölkələrdə istehsal olmuş o cizgi filmlərinə baxmaqla oradakı personajların təsiri altına düşürlər. Sülh, mərhəmət, dostluq, vətənpərvərlik. Bütün bu kimlikləri bizə aşılamaqda körpəlikdən oxuduğumuz nağıllar, baxdığımız animasiya və filmlərin rolu böyüdü. Bu işdə xüsusilə də məsuliyyət valideynlərin üzərinə düşür. Nilufər Səlim, Emin Tağıyev, Tele Səhər.